İsrail-Livan sərhədində gərginlik hələ də davam edir. İsrail müdafiə ordusu bir sıra döyüş qüvvələrini və hərbi texnikasını Livanla sərhəd bölgəsinə köçürüb. Tərəflər arasında baş verənlərə Amerika Birləşmiş Ştatları da səssiz qalmayıb. Ölkə rəsmiləri Hizbullahın liderlərinə xəbərdarlıq edib. Bildirilib ki, hərbi qruplaşma hücuma keçəcəyi təqdirdə Amerika Birləşmiş Ştatları İsrailə özünü müdafiə etməyə kömək edəcək. Bu səbəbdən də Hizbullah Vaşinqtonun Təl-Əvivin müharibə ilə bağlı qərar qəbul etməsinə mane olmasını gözləməməlidir. Eyni zamanda Amerika Birləşmiş Ştatları rəsmiləri İran yönümlü Həmas kimi, lakin daha güclü və daha yaxşı silahlanmış bir qruplaşma və İsrail arasında baş verəcək müharibənin ciddi fəsadlar törədə biləcəyini də vurğulayıblar. Ölkənin Dövlət Departamentinin sözçüsü Matthew Miller, biz düşünürük ki, İsrail-Livan sərhədi boyunca münaqişənin diplomatik həlli olmalıdır. Çünki sərhəddə baş verənlər hər iki tərəfdən də on minlərlə ailənin evlərinə qayıtmasına mane olur, bəyanatı ilə çıxış edib. Onu da qeyd edək ki, hazırda İsrailin müdafiə naziri Yoav Gallant, Amerika Birləşmiş Ştatları prezidenti Joseph Bidenin köməkçiləri ilə danışıqlar aparmaq üçün Vaşinqtonda səfərdədir. Müzakirələrin İsrail-Livan sərhədindəki böhrana yönələcəyi güman edilir. Xarici kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə nə Hizbullah, nə də İsrail tərəfi müharibə istəyir. Lakin hər gün müharibə ilə bağlı risk daha da artır. Bütün bunların fonunda Vaşinqton Təl-Əvivə də xəbərdarlıq edib. Əgər tərəflər arasında 20 qəsli müharibə başlayarsa, İsrailin müdafiəsi üçün yardım etmək prosesi də çətinləşə bilər. Bunun ən başlıca səbəbi Hizbullah hərbi qruplaşmasının coğrafi baxımdan İrana daha yaxın olmasıdır. Buna görə də potensial hücumlara qarşı daha sürətli cavabın verilməsi tələb olunur. Bundan əlavə Hizbullah Həmasla müqayisədə daha çox raketə və hərbi texnikaya sahibdir. Məlumat üçün bildirək ki, bundan əvvəl İsrail-Livan tərəfləri müharibənin başlamasına dair anons verib. Başnazir Benyamin Netanyahu Rəfahdakı əməliyyatın tezliklə bitəcəyini və növbəti mərhələnin Hizbullah olduğunu açıqlayıb.